Navimax, sevdikleriniz daim yanınızda. Bakıda bir çox ərazidə yaşayış obyektlərinin yaxınlığında, xüsusən də binaların alt mərtəbəsində avtoyuma məntəqələri var. Lakin Bakı şəhərində ticarət, ictimai iaşə və xidmət obyektlərinin yerləşdirilməsi tələblərinin 2.17-ci bəndində qeyd edilir ki, avtomobillərə, texniki və digər xidmətlər ancaq qapalı qeyri-yaşayış sahələrində göstərilə bilər. Belə obyektlər yerli əhəmiyyətli memarlıq abidəsinə zərər vurursa, bu ümumiyyətlə düzgün deyil. Avtosferas xəbər verir ki, Bakı milyonçusu İsa bəy Hacınskiyə məxsus olmuş Bülbülə prospekti 63 ünvanında yerləşən 3146 inventar nömrəli memarlıq abidəsi olan binada analoji hal mövcuddur. Belə ki, binanın alt mərtəbəsində avtoyuma məntəqəsi, market, pub, inşaat malları mağazası var. Bəs bu nə dərəcədə doğrudur? Məsələ ilə bağlı Avtosferaza Mədəniyyət Nazirliyinin yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin mətbuat katibi Fariz Hüseyni bildirib ki, aparılan monitorinqlər nəticəsində Bülbül prospekti 63 ünvanında yerləşən memarlıq abidəsinin birinci mərtəbəsində fəaliyyət göstərən obyektdə qeyri-qanuni istifadə faktı aşkar olunub və mülkiyyətçiyə yol verdiyi qanun pozuntularının aradan qaldırılması üçün xəbərdarlıq edilib. Məhəbbət Tərlanoğlu, Avtosfera. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.